Sabahınız xeyir olsun. Bugün də tez və ləzzətli başa gələn səhər yeməyi hazırlayacağım. Yenə də istifadə edəcəyik yuxadan, holland pendirindən, kərə yağından və yumurtadan. Əvvəlcə götürürük yumurtaları bir qaba. Sındırırıq. İki ədəd yumurta kifayətdir. Yəni, elə bir yuxanı hazırlasaq, iki nəfər yeməsi üçün. Duz əlavə edirik. Bir az tavaya yağ əlavə edirik. Sonra yumurtanı tavaya. Belə yumurta hazır oldu. Tavalarımızın yerini dəyişirik. Bizə bir isti tava lazım olacaq. Sonra yuxanı götürürük. Hazırladığımız yumurtanı bu yuxanın içərisinə əlavə edirik. Və biraz pendir. Heç sürtkəşdən keçirməyə ehtiyac yoxdur. Sonra tavaya yağ əlavə etmədən bu yuxanı əlavə edirik tavanın içərisinə. Yenə yuxanın hər iki tərəfi qızarmalıdır. İçərisində pendir əriməlidir. Sonra isə kərə yağı ilə yağlayacaq və hazır olacaq. Çevirdik, yağ çəkirik üzərinə. Belə ikinci üzü qızarır. Hazır. Oldu. Belə. Bugün səhər hazırladığımız səhər yeməyi də hazır oldu. Buyurub hazırlayıb yeyib dadına baxa bilərsiniz. Əvvəlcədən deyim ki, sizə nuş olsun. Müzik